Hamıya salam, hepiniz dadlı mətbəximdə hoş gördük. Bugün mən sizler için çok güzel dadlı, fındıqlı kurabiye hazırlayacağım. Bize lazımdır bir adet yumurta, qabımıza ilave edirik. Üzerinden 50 gram çörəyağı. Bunları yaxşıca karıştırırıq. 2 xörək qaşığı balımıza ilave edirəm. Balımızı əlavə etdikdən sonra 2 xörək qaşığı şəkər tozumuzu əlavə edirəm. Bir də 3 xörək qaşığı duruyaq. İndi isə üzərinə 2 stəkan unumuzu hissə-hissə əlavə edirik. Bir də 1 çay qaşığı qabartma tozu. Geri kalan unumuzu da əlavə edirik. Artıq əlimizle xəmirimizi yoğururuz. Artıq kurabiyemizin xəmri hazırdır. İndi kurabiyelerimizi hazırlayaq. Çok güzel yağlı xəmirimiz var. Xəmirimizi beləcə uzadırıq və kəsirik. İndi isə kurabiyelerimizə şəkil veririk. Ovcumuzda yuvarlayırıq. Yuvarladıktan sonra üstündən biraz da bastırırıq. Ve hazırladığımız fındığı üydülmüşünə batırırıq. Beləcə soba listinə yığırıq. Kurabiyelerimizi gözeyarı hazırlayırıq. Eğer her hansı biri böyüdürsə, xəmirdən biraz da kəsib balaca olan kurabiyemizə əlavə edirik. Gördüyünüz kimi kurabiyelerimizi hazırladıq. Önceden isidilmiş sobaya koyuruq. 170 dərəcədə pişsin. Değerli izleyicilerim, gördüğünüz kimi fındıqlı kurabiyelerimiz hazırdır. Çok güzel alınıb. Kokusu da çok mühteşemdir. İndi de içerisini sizlere göstereyim. Bu da kurabiyemizin içerisi. Ağızda ovulan çok tatlı kurabiyedir. Herkese hazırlamağı, müşetmeyi məsləhət görürəm. Bugünlük bu qədər. Kanalımıza abunə olmağı, videolarımıza baxmağı unutmayın. Hələlik.